Bir zamanlar ki Avropadan koloniyalar Amerikaya doğru hərəkət eləməyə başladılar. Kimlər hansı bölgədən gəldilərsə Amerikada formalaşdıqları, məskunlaşdıqları yerə də həmin yerlərin adını verdilər. Ona görə burada səyahət edərkən Scotland deyə, Ireland deyə, Berlin deyə, bizim yaşadığımız şəhərin adı məsələn Viyenadır, hətta Ararat və Little Armenia deyə yerlər də deyir, görmək olar və daha çoxunu görmək olar. Türk və yaxud Azərbaycanlı Azərbaycan məskən adları olaraq indiyə qədər açığı qarşımıza heç bir şey çıxmayıb, amma Pensilvaniyada şəki ləhcəsi ilə danışan bir Amerika məhəlləsi formalaşmaqdadır. Dağlar, dağlar, uca dağlar, bağırlı qoca dağlar. Və biz də yayın bu sonuncu bazar günündə gəldik Pensilvaniyadakı şəki mafiyası ilə tanış olmağa. Salam əleyküm, millət. Qoca dağlar. Bugün ən xoş günümüzdür. Allah bilə xoş günlərimizi həmişə eləsin. Qonaqlarımız da gəlib, xoş gəliblər, səfa gətiriblər. Nə qədər biz burada yaşasaq da, xoş günlər görsək də, həmişə ürəyimiz Azərbaycanlıdır. Allah da Azərbaycanı da çox görməsin. Azərbaycanda şeyə görə hər həftə yəni tanıdığımız və tanımadığımız onlarla insan məni yazır ki, biz necə gələ bilərik? Gələn kim asan da olmayacaq. Yəni siz çox asanlıqla hər şey əldə eləməyəcəksiniz. Mənim bəlkə də bəxtim gətirib, ideal olaraq bəxtim gətirib ki, mənim qohumlarım var idi. Mən Amerikaya gələndə mənim evim var idi. Mənim işim var idi. Mənim yəni digər tələbatlarım var idi. Kamsa hazır idi artıq. Amerika əlbəttə ki, insana işləyirsənsə, əziyyət çəkirsənsə, Amerika hər şeyi sənə təmin eləyir. Amerikada belə bir şey var. İşləməlisən, əziyyət çəkməsən. Gün olur ki, biz həftənin 7 gününü səhər saat 7-də 8-də çıxırıq, axşam 10-da, 11-də, 12-də gəlirik, əziyyət çəkirik. Amma bunun əziyyətin nəticəsini görə bilirik, bəhrəsini görə bilirik. Yəni bunu biz yaşaya bilirik. Yəni mən bunun üçün şükür eləyirəm. Mən son Azərbaycan yaşadı 2-3 ildə mən bunu elə bilmirdim. Bizdə proqramların müdiri Bizim Amerikada hər gün yaşadığımız gün qeyri-adi gündür. Özünüz də bunu görürsünüz. Yəni, bir gün də söhbət elədim bir nəfərlə, o yenə də təsdiq elədi ki, həqiqətən də burada yaşadığı günlər çox fərqlidir. Yəni, həqiqətən də elədir. Yəni, bizim hər günümüz yəni, ancaq bizim həyatımızı, ömrümüzü uzadır. İkiminci ildə ən çətin vaxtları idi da. Yəni Azərbaycanda kim kimi atdı, kim kimi aldatdı, kim... Yəni tam küsdüyüm bir vaxt. Əlimizdə nə pulumuz qalmamışdı, nə paramız qalmamışdı, nə imkan, iki dənə institut müəllimi qalmışdıq belə də. Biz əslində Almaniya hazırlaşırdıq, orada oğlumun yəni dostu olurdu, ora hazırlaşırdı. O təsadüfən bizim qonşu hazırlaşırdı Amerikaya, dedi ki, elə getməkdə, davaysa Amerika. Okey, Amerika, tak Amerika. New York'a gəldik, düşdük bir yataqxanaya. Yəni bir çox çətin bir dövrə. Çox çətin bir yəni institut müəllimin birdən-birə yüksəkdən tam aşağı, ən aşağı təbəqələrindən, yəni çətinlikdə. Səhər oyandıq, biz axşam çatmışdıq. Səhər oyandıq, belə çıxdıq balkona belə baxdıq. Çıxdıq. Belə çıxdıq ki, özümüzə təəccüb gəldi. Amerika yəni buradır. Biz bundan ötürü can atmışıq. Çətin idi, çox çətin idi. Yəni çətinlikləri dəf etdik, amma dəf etdikdə mən həmişə, hər yerdə mən bir nəfərin adını çəkirəm. Yəni ki, bizə Amerikada hər cür dəstək olan, hal-hazırda Amerika, New Yorkdadılar, sağ olsunlar, Gülnara və Ələsgər Kazımovlar. Bura gəldik, başladılar fəhləlikdən. Mən getdim, mənə düzəltdilər bir ərzaq mağazasına, Rus mağazasına, yəni ki, orada işləmək. Fikirəşim, satıcıdır, amma satıcı deyildi axı, orada hər qara işi, yəni, təklikdə ağlayırdım. Amma qulağın yanında ağlamırdım, çünki sına bilərdilər, çünki zəif cins kişilərdir sötəki. Biz zərif cinsik.
Amma bunlar zəif cinsdir. Yəni ona görə də o ən çətin hissələr onlar idi. Çox şükür ki dəf eləyə bildik. Cavan uşaqla New Yorkda biraz o gecə həyatı falan, bir dənə uşaq həmişə o şeydə həyəcanda sanki hardadır, nə oldu, nətər ola bilər. Biz də çox şükür. Şey, amma ki evlənəndən sonra deyir ki tam arxayımda, yəni ki tam rahatam deyə bildim onda. Biz yəni 20 ilə yaxın keçsə də tam amerikalaşmamışıq. Sözü ki hərdən mən deyirəm ki mən o 2000-də qalmışam. Yəni Azərbaycana gedəndə artıq azərbaycanlı deyiləm. Burada da tam amerikalı deyiləm. Elə belə ortadayıq. Amerikada özünüz yəqin bilirsiniz də Kitayların məhəlləsidir. Yəni bu türklərin, ərəblərin hamısında kompakt yaşadığı yerlərdir. Elə bir komünisti. Şükür Allah, Azərbaycan nəyini də biz yaratmışıq. İndi gedib görəcəksiniz, bir məhəllə, bir komünisti azərbaycanlılardır. 1, 2, 3. Yaşasın Azərbaycanlı! Deməli, bura Pensilvaniya ştatının Mekanizburg şəhəridir və bura Stanford Court-dur, daha dəqiq desək, Şəki Court-u, daha dəqiq desək, eyni nəsildən olan şəkillərin Court-udur. Deməli, burada 6 ev var ki, Azərbaycanlılar qalır bu townhouse-da. 107 bizim evdir, yanındakı bacımın evi və xalam uşaqları və dayım uşaqları. Yəni burada hamımız birlikdəyik. Arxa backyardımız da bir yerə baxır. Uşaqlar hər daim bir yerdə oynayır. Azərbaycan dilində daim eşidilir bu şəhərdə, bu kortda. Və heç kəs darıxmır. Uşaqlar da bir-biri ilə daim ünsiyyətdə olduğu üçün Azərbaycan dilini rahatlıqla öyrənirlər, unutmurlar. Əsas olan bizim üçün də budur. Biz hətta çalışırıq burada Azərbaycanın mədəniyyətini, adət-ənənələrini qoruyaq, saxlayaq, bacardığımız qədər bizə gələn Amerikan qonaqlara tanıdaq. Və ona görə də daim gilin bir otağını muzey kimi Azərbaycan guşəsi eləmişik. Vaxtınız varsa gedək sizə göstərək oranı. Birinci bura gələndə, yəni biz başladıq ilk növbədə New Yorkdan. Yəni biz gələndə 18 il bundan qabaq, burada bilirsiniz də, yəni ki Amerikada çoxsu gəlmələrdir. Hamısı bir-birindən soruşur ki, hardansan? Və biz Azərbaycan deyirdik və mən belə görürdüm ki, Azərbaycanı çox adam tanımırdı. Yəni həqiqətən də soruşurdular Azərbaycan, deyirdik müsəlman ölkəsi. Müsəlman ölkəsi deyəndə biraz bir təri baxırdılar. Ona görə də mən belə qərar aldım ki, nəsə yaradım öz mədəniyyətimizdən, öz nə bilim milli nələrdən ki, yığım göstərim ki, bunlar bizim haqqımızda bir normal olduğu düşünsünlər. Və ona görə də hər gedəndə Azərbaycana, Azərbaycandan bir-iki dənə, yəni ki, belə suvenirlər milli, yəni təkcə burada öz görürsünüz ki, təkcə Azərbaycana aid deyil, həm içində Türkiyə aid var. Əksər şeylər Şəkidəndir, yəni ki, biz bu kəlağaylardır, bu misqablardır, yəni buna görə də mən bunları yığdım. İndi köçmüşük Pensilvaniyada da bu otağı yaratdım, çünki hərdən görürsən Amerikanlılar gəlirlər bu evdə nəyisə təmir eləmək, yəni ona görə də bunlar ilk növbədə də qapıdan giriş otağını elədim ki, yəni hər kəs bunu görsün. Və görəndə də maraqlanırlar ki, bu nədir, bu nədir. Hamısını yəni ki, başa salırıq. Artıq istər-istəməz onlar Azərbaycanı da tanımağa başlayırlar və bizim müsəlman olduğumuzu bilirlər ki, yəni, müsəlman o demək deyil ki, təkcə, yəni ki, terroristdir. Müsəlman normal,
Yəni ki, belə bu məqsədlə. Bəli, bəli, biz də normal bir insanlarıq. Yəni ki, hər yerin yaxşısı da var, pisi də var. Yəni ki, mən ilk növbədə bizim ölkənin, yəni ki, bizim xalqın, yəni normal bir xalq, sivil bir xalq olduğunu göstərmək üçün bunları yaratmışam.